6 fevral 2023-cü il tarixində Qəbələ rayonunun Bum qəsəbəsi istiqamətində 3 avtomobilin toqquşması nəticəsində yol nəqliyyat hadisəsi baş verib. Hadisə zamanı avtomobilin birinin sürücüsü 1957-ci il təvəllüdlü Bum qəsəbə sakini Məmmədov Rəhim Rəşidoğlu çoxsaylı sınıq, travmatik şok, çanaq sümüklərinin sınıqları ilə Qəbələ rayon mərkəzi xəstəxanasına müraciət etmiş və reanimasiyada vəfat etmişdir. Digərinin sürücüsü 1982-ci il təvəllüdlü Bum qəsəbə sakini Məmmədov Mənsur Rəmzoğlu sağ saidin sınığı, sol dizin sıyrılmış açıq yaraları, sol qulağın cırılmış açıq yarası diaqnozu ilə Qəbələ rayon mərkəzi xəstəxanasına müraciət etmişdir. Hal-hazırda reanimasiyadadır və vəziyyəti stabildir. Üçüncü avtomobildə olan şəxslərin səhhətlərində isə heç bir problem olmadığı üçün xəstəxanaya müraciət etməmişlər.